Həmin qıçələrin iş vaxtı aldığım qəziyyə görə belədir. Üç yerdən bu qıçəm sınıqdır, iki yerdən bu qıçəm sınıqdır. Mənim qıçələrim saatı düzgün tutmuyor. Qıçəmin birində 3 santı gödəklik var. Şikayətçi qeyd edir ki, o 2004-cü ildə qaz idarəsində çalışdığı zaman iş başında qəzaya uğrayıb və bu səbəbdən ayaqları ciddi zədə alıb. Əmək fəaliyyətinin məhdudlaşdığından dolayı illərdir ki, hər yerə müraciət etsə də onun şikayətinə baxıb pensiya ilə təmin etmirlər. Şikayətçinin iddiasına görə buna səbəb SOKAR-ın prezidenti Rövnəq Abdullayevdir. Mən haqqı edəm, Mövlət Ələoğlu, Lasin rayonundan məcburi köçkünüm. 98-ci ildən Xəzər rayonunun Qala qəsəbəsi Tağyevanın çıxarma idarəsinin ərazisində məskunlaşmışam. 2002-ci ildə Xəzər rayonu qaz dairəsinə müraciət elədim, məni işə götürdü. 2004-cü ildə məni iş vaxtı maşın yoluna keçərkən maşın məni vurdu, mənə bu haqqını verdilər. Bu haqqını verdilər ki, nə iş vaxtı budur. Sonra mənə vermədim, dedim ki, nə haqqında dursun deyib, işləyir. 2014-cü ildə qeyri-qanunun çıxışıma nəticəsində məcburiyyət qarşısında mənə 5 mislə qol çəkdir, mən işlərin azad etdirəm. Dedən sonra mən gözlədim ki, mən işə qayıtam, mənə dedilər, 5 mislə qol çəkdir. Mən nə görə çəkmişəm, mənə məcbur edib çəkmişəm. Atiq Əliyev vardı, Xəzərlərinin qaz dərəsinin rəisi var. Həmən mən vasitəsilə çıxarmışım. Sonra mən məhkəməyə müraciət edirəm, Xəzərlərinə müraciət edirəm ki, və mənim devlət tərəfindən verilən bu axtı kim var, axt əsasında mənim pensiya kəsilməli, bir də kompensasiya verilməli. Məhkəmə həmən işi baxıb göndərdi Xətai məhkəməsinə. Xətai İqtisadi Məhkəmədə işə baxdılar, orada mənə dedilər, müraciət elədim ki, məni göndərəsi tip ekspresiyasına, məhkəmə tip ekspresiyasına göndərdilər bu səməşqə bağlısiyasına, getdim orada da düzün nədə onu yazdılar. Mənim qılçəmdə olan bütün problemləri hamısını yazdılar. Məhkəmə yenə də SOKAR-a aid olduğuna görə mənim işimə baxmadı düzgün. Götür, xitam verdi Azərqazın xeyrinə. Yenidə mən götürdüm, müraciət elədim İqtisadi Məhkəməyə, Apellyasiya Məhkəməsi. Apellyasiya Məhkəməsi də ki, yenə Azərqazın xeyrinə çıxartdı. Nəhayət, axırda ərazim kəsildi, həmən sənədləri təzən ərzə yazıb göndərdim Ali Məhkəməyə. Ali Məhkəməyə göndərdim. Məhkəməm oldu, məhkəmə olan vaxtı Ali Məhkəməyə İlqar Xərəfov hakim müraciət elədi Azərqazın vəli hüquqşünasına ki, bu adamın bütün sənədlər, hamısı ufak sənədlər var. Bu adam bu şəxsin zülüm çəkmir, bu qıçələrini içərdən sılıbdır, bu vəziyyətdədir, bu gedib işləyə bilmir, bunu kömək eləyək. Bunu kompensasiya ya da məcadı, həm də ki, mənə pensiya kəsilməsin ki, onlara caza versinlər. Dedi ki, bizə şəxsən SOKAR-dan təşkil edib bu oldu ki, biz razılıq vermirik. Devlətin vaxtı uzanıbdır, ona görə də ki, buna biz caza vermirik. Əgər bu, həmən o vaxt uzanmağına düşürsəm, o vaxtı bunu niyə devlət tərəfindən bu axtırı qüvvədə saxlayıblər biz müstəqil olanlar? Əgər o uzun müddət burada yazır ki, nə vaxt istəsən müraciət edə bilərsən, nə vaxt istəsən müraciət edə bilərsən. Ancaq Azərqaz deyir ki, vaxtı çox uzanıbdır. Və yaxşı, mən nəhayət götürdüm, məktub yazdım. Hörmətli vitse-prezidentimiz Mehriban xanım Əliyevaya. Cənab prezident İlham Əliyevə müraciət etdi. Oradan baxılıb məktub göndərildi Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyi mənə deyir ki, sən yerdən təzədən Ali Məhkəməyə verməlisən.
Əgər də mən bu 4 dənə stansı keçmişəm, bunun hamısı götürüb sokaq xeyrədir, qərarları. Yerdə mənim Ali Məhkəmiyə, ya qeyri bir məhkəmiyə, mən pensioner adamım, mənim pul necə yerə qədər vəkil tutam, təzən yerə iş hazırladam, xahiş edirəm, mənə köməkdarı, çox-çox xahiş edirəm. Qərəzi qərarlar çağırırlar, istəyir rayon məhkəməsi, istəyir iqtisadi məhkəmə, apellasiya, Ali Məhkəmə. Bir Ali Məhkəmə orada ki, çalışdı ki, mənim xeyrimə köməkdarı edir mənə, sokaq imkan vermədi. Şimdi bize tavşırıq, 13 gün vaxtı uzanıb biz razılıq vermeyin. Sokarın başında kim durur? Rövnət Abdullayev durur. Xahiş edirəm, xahiş edirəm. Eğer benim bu işime bakılmazsa, bu haftaya bakılmazsa, bu devlete layık değilsin, benim oğlum biraz seyredir ki, bir dəfsa da hal-hazırda hərbi xidmətlidir. Niye benim şoma aparırlar? Niye vətən qorumağa aparırlar benim şoma? Məcəl benim işime bakılmazsa. Mən bu Azərbaycan vətənin özü üçün döyüşdə olmuşam. İkinci qrup əlləm Qarabağ veteranı. Mən bilmirəm, bu bizim sorumuz aklımız sadece çıxacaq. Xahiş edirəm, mənə köməkdar edin. Mənim bu işimin baxılmasına, mənim işimin qüvvəyə minin, mənim kompensasiyamın verilməsinə, pensiyamın kəsilməsinə mənə köməkdar edəsiniz. Çox-çox xahiş edirəm.